Gözlənilən an yetişdi. Xankəndi əməliyyatları başlayırmı? Deməli, belə bir materialla Global Info az saytının siyasət yazarı Turan Rızayev çıxış edib və kifayət qədər vacib məqamlara toxunub və həmin materialı təqdim edirəm. Diqqətlə dinleyin. Azərbaycan Prezidenti İlham Əliyev artıq neçənci dəfədir ki, Xankəndidəki separatçılara açıq mətnlə mesaj göndərir. Separatçıların iki seçimi var. Ya Azərbaycan bayrağı altında yaşamaq, ya da çıxıb getmək. Prezidentin Laçındakı çıxışının motivləri rəsmi Bakının təklifinin sonuncu olduğunu deməyə əsas verir. Yəni daha bu barədə təklif edilməyəcək və söhbət Azərbaycan tərəfinin Bakıda müzakirələrin keçirilməsinə dair iki təklifindən gedir. Separatçıların bu təklifdən imtina etdiyini xatırladan prezident, üçüncü dəvət olmayacaq, ya özləri boyunlarını büküb gedəcəklər, ya da hadisələr başqa cür inkişaf eləyəcək demişdi. Rəsmi Bakı, Xankəndi və ətraf ərazilərə nəzarəti tam bərpa etmək niyyətindədir. Regionda və dünyada baş verən siyasi proseslər isə xeyrimizə işləyir. Müstəqillik tariximiz boyu bəlkə də ən uyğun geosiyasi vəziyyət yaranıb. Birincisi, Azərbaycanın əsas strateji və hərbi müttəfiqi Türkiyədə prezident və parlament seçkiləri yekunlaşdı. Rəcəb Tayyib Ərdoğan və Cumhur İttifaqı hər iki seçkidə qələbə qazandı və bu rəsmi Bakı üçün ən məqbul, ən uyğun ssenari idi və təsadüfü deyil ki, Prezident İlham Əliyev seçkilərdə qələbə münasibəti ilə Ərdoğana ünvanladığı təbrik məktubunda onu Azərbaycana dəvət elədi. Mümkündür ki, Ərdoğanın Azərbaycana səfəri zamanı iki lider separatçıların regiondan təmizlənməsi və Xankəndi əməliyyatlarının detallarını müzakirə etsin. İkincisi, İsrail dövləti ilə Səudi Ərəbistanı arasında danışıqlar yenidən bərpa edildi. Mahiyyət etibarilə bu kiçik nüans kimi görünə bilər, amma pərdəarxası məqamları olduqca ciddidir. Məsələn, ondadır ki, hər iki ölkənin Azərbaycanla münasibətləri çox yüksək səviyyədədir və Bakının Təl-Əviv və Ər-Riyada baxışı müsbətdir. Yəni, bu iki dövlətin hər ikisi 44 günlük müharibədə Azərbaycana dəstəyini açıq şəkildə ifadə edib və ölkələr arasında münasibətlərin normallaşması istiqamətində gedən danışıqlarda Bakı pərdəarxası vasitəçi ölkədir, yəni İsrail ilə Səudi Ərəbistanın arasında. İsrail ilə Səudi arasında yaxınlaşmanı nəzərdə tutan İbrahim anlaşmalarının yenidən qüvvəyə, dövrəyə girməsi və Bakının buradakı vasitəçilik missiyası, deməli, ehtimal Xankəndi əməliyyatları zamanı Təl-Əviv və Ər-Riyadın dəstəyini almaq baxımından önəmlidir. Yəni, Bakı İsrail və Ərəbistan, Səudi Ərəbistan arasında bir vasitəçilik missiyasını üzərinə götürür. Əvəzində Xankəndi əməliyyatları zamanı 44 günlük müharibədə olduğu kimi bu iki dövlətin dəstəyini qazanır. Onu da nəzər almaq lazımdır ki, 30-31 may tarixlərində İsrail prezidenti İshak Herzog və xanımı Mixal Sislan Azərbaycan Respublikasına rəsmi səfərə gəlmişlər və mümkündür ki, Herzog və Əliyev görüş zamanı, deməli, Xankəndi əməliyyatları və Təl-Əvivin dəstəyi mövzusunu müzakirə etsinlər. Üçüncüsü, Taliban-İran gərginliyi məsələsidir ki, Taliban-İran gərginliyi artıq bildiyiniz kimi son günlərdə hərbi toqquşmalar kontekstinə, yəni səviyyəsinə keçib. Hətta Taliban lideri Əbdülhəmid Xorasani İrana müharibə elan etdiklərini açıqlayıb və hazırda sərhəddə şiddətli döyüşlər gedir və Taliban ağır hərbi texnikanı sərhəddə yerdib. Taliban-İran toqquşması indiki məqamda Bakının maraqlarına uyğundur. Belə ki, Tehranla Bakı arasında münasibətlər gərgin olaraq qalır. Səfirlikdəki olaylar və digər məsələlər hər birimizin yadındadır. Bundan başqa, İranın ermənilərlə bağlı sərgilədiyi mövqeyi, həmçinin separatçılara, Xankəndidəki ermənilərə verdiyi dəstək də məlumdur. Xankəndi əməliyyatlarından əvvəl Tehranın başının Talibana qarışması Molla rejiminin diqqətini Cənubi Qafqazdan və xüsusən də bizdən çəkməsi demək. Yəni, İranın başı, necə deyərlər, özünə qarışıb. Və ən nəhayət, dördüncü məsələ, deməli, siyasi yazar hesab edir ki, Turan Rızayev Rusiya-Ukrayna müharibəsi müharibənin, deməli, ikinci il olmasına baxmayaraq, nə Rusiya istədiyi nəticələri əldə eləyib, nə də Ukrayna.
Bundan başqa hər iki tərəfin əks hücum əməliyyatlarına başlamaq niyyətində, niyyətində olduğu ilə bağlı müəyyən məlumatlar yayılır. Son günlər Moskvaya ardıcıl dron hücumlarının edildiyini nəzərə alsaq, Kremlin növbəti əks hücum əməliyyatlarına başlamaq üçün hüquqi zəmin yaratdığını demək olar. Yəni Rusiya həmin o dron hücumunu əlində bayraq eləyərək əks hücum eləyə bilər Ukraynaya və eləyəcəkdir də. Və rəsmi Bakı Kremlin diqqətinin belə deyək, artıq Ukraynada olmasından da istifadə edə bilər. Və bütün bu sadaladığımız 4 şərt əsaslandırır ki, artıq Xankəndi əməliyyatlarının vaxtı yetişib. Yəni bu an gözlənilən andır artıq.